Çox təəssüf ki, Azərbaycanda hal-hazırda cinayət qanunvericiliyi gender kimliyi və cinsi orientasiyaya və ümumiyyətlə cinsi kimliyə görə törədilən nifrət cinayətini araşdırıcı hakim nəzərdə tutmur. Yalnız etnik, dini və irqi zəmində törədilən nifrət cinayətlərini araşdırıcı hakim nəzərdə tutur. Son zamanlar sosial şəbəkələr üzərindən tez-tez nifrət çağırışları eşidirik və xəbərlərdən də nifrət cinayətlərinin baş verdiyini öyrənirik. Ümumiyyətlə nifrət cinayəti nədir? Niyə baş verir və onun qarşısını necə ala bilərik? Bu haqqda danışacağıq bu gün. Qonağımız hüquqşünas Səməd Rəhimlidir. Səməd, xoş gəlmisiniz. Xoş gördük. Dəvət üçün təşəkkür edirəm mən. Səməd, nifrət cinayəti ümumiyyətlə nədir? Nifrət cinayəti deyəndə daha çox belə ilk hala gələn, yəni adam öldürmə, qətl, yəni və yaxud da ki, yaralanma, sağlamlığa zərər vurma hadisələri başa düşülür. Yəni bu ilk ağla gələndə daha çox ictimai rəydə başa düşülənlərdən söhbət gedir. Amma nifrət cinayəti daha geniş anlayışdır. Yəni sadəcə qətl və yaralama halları nəzərdə tutmur. Burada ilk növbədə aydınlaşdırmaq lazımdır ki, yəni cinayət deyəndə nə nəzərdə tutulur? Yəni cinayət deyəndə hüquqa zidd əməl nəzərdə tutulur. Hüquqa zidd, yəni qanunla, yəni hər hansı bir ölkədə qanun sayılan normativ aktlarla qadağan edilmiş və müəyyən cəza nəzərdə tutulan əməllər başa düşülür. Bu əməllərə, yəni Azərbaycanda bildiyimiz kimi cinayət əməlləri var və inzibati xəta əməlləri var. Amma yəni bu beynəlxalq təcrübədə yaxud da ki, nəzəri olaraq cinayət və inzibati xətalar hamısı bir yerdə, belə deyim də, cinayət əməli kimi sayıla bilər, kvalifikasiya oluna bilər. Məsələn, başqa ölkələrdə, Anglo-Sakson ölkələrinə baxanda orada biz bilirik ki, feloniyalar var, bir də misdemenorlar var, Azərbaycan və yaxud da başqa təsnifatlar var. Azərbaycanda isə belə deyim də, Sovet dövründən qalan bölgəyə əsaslanaraq belə deyim də, ağır, yəni ictimai təhlükəliyə ağır olan əməllərə cinayət adlandırır qanunverici, digərlərini isə inzibati xəta adlandırır. Bu baxımdan nifrət cinayəti deyəndə biz sadəcə Azərbaycan Cinayət Məcəlləsində nəzərdə tutulan əməlləri yox, həmçinin yeri gəldiyində inzibati xətalar məcəlləsində inzibati xəta kimi təsnifləşdirilən əməlləri də başa düşürük. Burada əsas məsələ odur ki, bu qanunla qadağan edilmiş olsun və buna görə müəyyən bir sanksiya da bu halda cəza və inzibati tənbeh kimi başa düşülür. Burada indi baxmaq lazımdır ki, yəni hansı predmet obyektlərə yönəlir cinayətlər. Yəni cinayətlər biz bilirik ki, şəxsiyyət əleyhinə cinayətlər var. Yəni ki, burada şəxsin fiziki toxunulmazlığı və mənəvi toxunulmazlığı əleyhinə törədilən cinayətlər var. Bu adam öldürmə və yaxud da ənənəvi adından qətl, sağlamlığa zərər vurmanın müxtəlif formaları adlandırılır, amma ənənəvi adından bu yaralama adlandırılır. Yaxud da ki, belə deyim də, yeri gəldiyində insanın cinsi toxunulmazlığı əleyhinə törədilən zorlanma və digər seksual xarakterli zorakılıq hərəkətləri, sağlamlığın digər formada pozulması, misal üçün əzab vermə və eləcə də misal mülkiyyət əleyhinə, şəxslərin mülkiyyət əleyhinə cinayətlər, yəni mülkiyyətin qəsdən məhv edilməsi daha çox bu kontekstdə başa düşülür və eləcə də misal üçün digər əməllərdə şəxsin şəxsiyyəti, onun bəzi hüquqları, misal üçün yeri gəldi mənzil toxunulmazlığı, şəxsiyyət toxunulmazlığı və eləcə də onun mülkiyyəti, şəxsiyyəti, yəni fiziki toxunulmazlığı, onun hüquqları və mülkiyyəti əleyhinə törədilən cinayətlər hamısı, əgər bu cinayətlər nifrət motivindən törədilirsə və yaxud da nifrəti təhrik etmək motivindən törədilirsə, bu halda bunlar nəzərə olaraq nifrət cinayəti adlandırılır. Bəzi bu məsələn ictimai qayda əleyhinə və dövlət əleyhinə cinayətlər olur. Bunlara aiddən nifrət cinayəti sayılmır. Amma misal üçün bəzi hallarda, yəni müstəsna hallarda, əgər hər hansı belə deyim də bir yerdə hər hansı bir abidəyə ziyan vurulursa, bu ictimai qayda əleyhinə olan cinayət sayılır. Amma o da nifrət motivindən törədilirsə, bu da nifrət cinayəti sayıla bilər. Amma nifrət cinayəti üçün ilk növbədə şəxslərin, yəni hər hansı bir ictimai marağın deyil, ictimai qaydanın deyil, şəxslərin qurban olması lazımdır. Və burada cinayəti, yəni bu cinayəti digər cinayətlərdən fərqləndirən əsas motiv onun xuliqanlıq motivindən, məişət motivindən deyil, məişət motivi deyəndə məsələn dostluq münasibətləri zəminində deyil də, məhz bərabərlik hüququ və antidiskriminasiya qadağası çərçivəsində qadağan edilmiş, yəni bərabərlik hüququnun əleyhinə bir pozuntu kimi qadağan edilmiş və eləcə də antidiskriminasiya tədbiri kimi qadağan edilmiş nifrət motivi və yaxud da belə deyim də, nifrət əsaslı düşmənçilik yaratmaq, ədavət yaratmaq motivi ilə törədilməsidir və bu da nifrət cinayəti adlandırılır. Yəni ki, bunlara misal beynəlxalq təcrübədə nifrət cinayəti
cinayəti deyilir. Ən geniş yayılmış növləri təbii ki, qətl, yaralama və mülkiyyətin qəsdən məhv edilməsidir. Bəs nümunə olaraq məsələn nifrət cinayəti daha aydın başa düşək ki, bir nümunə verə bilərsiniz ki, məsələn bu nifrət cinayətidir. Misal üçün fərz eləyək ki, kimsə yəhudidir, yaxud da ki, fərz eləyək ki, romandır, onun evi var, gedib evini yandırırlar. Bir və yaxud da bir neçə şəxs onun gedib evini yandırır və onun evini yandırılmasında məqsəd, motiv həmin şəxsin etnik, dini kimliyidir. Misal üçün irqi kimliyidir, aydındır. Bu halda əgər bu motivlə törədilirsə cinayət, bu nifrət cinayəti sayılır. Yox, iki nəfər mübahisə eləyibsə də, etnik kimliklərindən asılı olmayaraq, etnik kimlikləri eyni də ola, etnik, dini, irqi və yaxud da digər kimliyi eyni də ola bilər, fərqli də ola bilər. O mübahisə zəminində, şəxsi mübahisə zəminində biri şəxs digərinə qəzəblənib, onun evini yandırıbsa da, onu qətlə yetiribsə də, onu yaralayıbsa da, bu artıq nifrət cinayəti sayılmır. Bu bildiyimiz standart cinayət sayılır. Amma nə vaxt ki, bu cinayətin motivində həmin şəxsin özünün belə deyim də kimliyin də xarakterizə edəcək xüsusiyyətləri, yəni irqi, dərisinin rəngi, etnik kimliyi, dil kimliyi, dini kimliyi, gender kimliyi, cinsi və yaxud da cinsi orientasiyası, gender kimliyi olarsa və digər əsaslarda, təbii ki, digər əsaslarda var, yeri gələndə yəni sosial status olarsa, bu halda bu tipli törədilən cinayətlər nifrət cinayəti kimi adlandırılır və kateqorizasiya edilir. Həm bu insan hüquqlarının nəzəriyyəsində nəzərdə tutulur, ənənəvi insan hüquqları nəzəriyyəsində, həm də bir sıra ölkələr Azərbaycandan fərqli olaraq, yəni ki, Azərbaycan da müəyyən qədər nifrət cinayətlərini kriminallaşdırıbdı, amma indi bundan bəhs eləyəcəyik. Bu Azərbaycanın gördüyü tədbirlər natamam tədbirlərdir, amma bir çox qərb ölkələrində bunlar nifrət cinayəti kimi ayrıca qeyd olunur. Yəni təbii ki, ayrıca bir xüsusi norma həsr olunmasına ehtiyac yoxdur. Ağırlaşdırıcı hal kimi nəzərdə tutulur ki, nifrət motivi ilə törədilirsə bu cinayətlər bu əməli ağırlaşdıran haldır və cəzanın daha ağırlaşdırıcı, yəni daha yuxarı cəzanın təyin olunmasına əsas təşkil eləyir. Və bunlar belə deyim də ənənəvi insan hüquqlarında nifrət cinayəti kimi adlandırılır və kateqorizasiya olunur. Bəs bu son zamanlar sosial şəbəkələrdə nifrət çağırışları eləyirlər ki, müəyyən kateqoriya insanlara qarşı nifrəti alovlandırmağa çalışırlar, influencerlər, blogerlər və ümumiyyətlə böyük kütlələrə çıxışı olan şəxslər. Və bildiyimiz kimi bunun da adı nifrət nitqidir. Nifrət nitqi ilə nifrət cinayətlərinin arasında əlaqə varmı? Əlaqə var, müəyyən əlaqə var. Nifrət nitqi yekununda nifrət cinayətinin törədilməsinə səbəb ola bilər. Misal üçün, deyildi ki, fərz eləyək ki, biz gedib romanların məhləsini yandırmalıyıq, fərz eləyək. Və yaxud da ki, yəhudiləri öldürmək lazımdır, erməniləri qırmaq lazımdır və s. və axır. Bunlar bəzən hətta zarafatlar ola bilər də, etnik zarafatlar ola bilər. Bunlar əgər, belə deyim də, müəyyən artıq bir təhlükəlilik kateqoriyası, yəni müəyyən bir çağırış olmasa ola bilər. Əsasən çağırış, amma çağırış olması şərt deyil. Müəyyən bir təhlükəlilik ərz eləyərsə, müəyyən bir təhlükəsizlik səviyyəsi daha çox olarsa, yəni sadəcə zarafat, insident zarafatı deyilsə, balaca bir kiçik bir zarafat deyilsə, onda bu artıq nifrət nitqi sayılır və nifrət nitqinin əsas məsələ odur ki, müəyyən bir şəxslərə onların kimliyindən, qrup kimliyindən asılı olaraq və yaxud da ki, onların fizioloji kimliyindən asılı olaraq onlara münasibətdə digər əhalidə düşmənçilik, ədavət motivi yaratmağa çalışılır. Yaxud da 2021-ci ildə çox geniş, yəni nisbətən əvvəllər də var idi, amma yəni həcm, kəmiyyət həcmində artım müşahidə etdiyimiz cinsi orientasiya və gender kimliyinə münasibətdə qeylərə və translara qarşı olan nifrət çağırışlarının, həmçinin nifrət çıxışlarının artdığını görürük. Bunlar hamısı ayrıca bir nifrət nitqi sayılır və burada şərt deyil ki, özlüyündə gedib, misal üçün, konkret, belə deyim də, hansısa geyin, transın şəxsiyyətinə, yaxud da əmlakına, mülkiyyətinə, hüquqlarına qarşı birbaşa qəsd edilsin, qanunla qadağan edilmiş əməllər törədilsin. Burada əsas odur ki, misal üçün, biz bunların hamısını məhv eləməliyik kimi, yaxud da bunlara bir öz yerinə otuzduran yoxdur kimi bir çağırış varsa, yaxud da ki, qeylər xəstəlikdir, cəmiyyətə xəstəlik yayırlar, tipli çıxışlar, çağırış olmasa belə, onlar cəmiyyətdən izolyasiya olmalı tipli bir çağırış da olmuşdur. Və yaxud da ki, onlar bizim milli mentalitetimizə uyğun deyirlər, bizim dəyərlərimizə uyğun deyirlər. Bu, Azərbaycanda belə olmaz, yəni Azərbaycanda üzrən İraqlar olmaz tipində çıxışlar varsa da, bunlar nifrət nitqilər. Çünki burada məqsəd, yəni çıxış edənin məqsədi, motivi ondan ibarətdir ki, o əhalinin, yəni öz çıxışınla əhalinin bir qismində inandırmağa çalışır və yaxud da onlarda oturmuş inamları, düşüncələri gücləndirməyə çalışır ki, bu qrup sırf kimliyinə görə, əməllərinə görə yox, yəni qanuna zid əməllərinə görə yox,
hüquqa zidd əməllərinə görə yox, sırf kimliklərinə görə problemdir. Amma yəni artıq konkret əməl törədilirsə, misal üçün son bildiyimiz Əvəz Hafizli nümunəsində təəssüf ki, məsələ ondan ibarət ki, onun qətli törədən şəxs özü də məhkəmədə çıxışında bildirdi ki, onun kimliyindən narahat idi və onun kimliyindən narahat olduğu üçün onu gedib deyibdi ki, yəni sən öz yolundan dön. Öz yolundan dön, yəni ki, sən qeysən, qey olma. Aydındır mı? Bu öz kimliyindən o şəxs dırnaq arasında deyirəm, imtina etmədiyi üçün onu qətlə yetiribdi. Bu belə xalis, ən belə deyim də nümunəsindən, ən belə bariz nümunəsindən nifrət cinayətidir. Çox təəssüf ki, Azərbaycanda hal-hazırda cinayət qanunverici gender kimliyi və cinsi orientasiyaya və ümumiyyətlə cinsi kimliyə görə törədilən nifrət cinayətini araşdırıcı hal kimi nəzərdə tutmur. Yalnız etnik, dini və ilgi zəmində törədilən nifrət cinayətlərini ağırlaşdırıcı hal kimi nəzərdə tutur. Ona görə də çox təəssüf ki, yəni bu halda biz görürük ki, yəni bu qanunvericiliyin problemi olaraq bu halda Azərbaycan qanunvericiliyinin gözündə bu əməl nifrət cinayəti deyil və bu da ciddi problem yaradır. Çünki nifrət cinayətlərini ayrıca bir kateqoriya, yəni əməli ağırlaşdıran bir kateqoriya kimi nəzərdə tutulmasında məqsəd, daha yuxarı cəzalar təyin edilməsində məqsəd ondan ibarətdir ki, bərabərlik hüququnun realizasiyası tam həyata keçirilsin və antidövlətin antidiskriminasiya tədbirləri tam həyata keçirilsin. Yəni dövlət həm özü diskriminasiyaya, ayrı seçkiliyə yol verməməlidir, yəni öz dövlət qulluqçuları, agentləri, əməkdaşları vasitəsilə, həmçinin privat, yəni özəl şəxslərin biri digərinə qarşı törətdiyi diskriminasiyaların qarşısını almaq istiqamətində addımlar atmalıdır, tədbirlər görməlidir. Və bu tədbirlərdən, bu normativ hüquqi tədbirlərdən biri də nifrət motivinin ağırlaşdırıcı hal kimi nəzərdə tutularaq daha yuxarı cəzaların verilməsidir. Çünki bu digər şəxslər üçün nümunə təşkil edir, presedent təşkil edir ki, yəni əgər burada cəza daha ağır deyilsə də, onda həmin şəxslər bu cinayətləri daha rahat törədirlər. Ona görə də bu halın qarşısının alınması üçün formalaşmış beynəlxalq müsbət təcrübə ondan ibarətdir ki, bu ağırlaşdırıcı hal kimi nəzərdə tutulmalıdır. Amma Azərbaycanda qeyd etdiyim kimi bu məhduddur. Yəni hal-hazırki Cinayət Məcəlləsi bu sayı məhdud nəzərdə tutur. Hətta İnzibati Xətalar Məcəlləsində bayaq belə deyim də kriminal əməllər kimi səciyyələndirildiyini qeyd elədim. Beynəlxalq təcrübəyə uyğun olaraq İnzibati Xətalar Məcəlləsində bu sarıdan vəziyyət çox ağırdır. Məsəl üçün əmlakın yandırılmaması olmaya bilər, amma əmlaka daha cüzi qəsd edilə bilər, aydınmı? Və bu əməllərə görə İnzibati Xətalar Məcəlləsində ümumiyyətcə nifrət motivi ağırlaşdırıcı hal kimi, xüsusilə də bu məsələlərlə bağlı nəzərdə tutulmayıbdır. Onda nəticə nə olur? Yəni ki, bu əməllər sadə, standart cinayətlər kimi kateqorizasiya olunur və ağırlaşdırıcı deyil. Həm bu dövlət öz mövqeyini, simvolik mövqeyini qoymamış olur ki, nifrət cinayətlərlə bağlı, həm də ki, bu əməllər təşviq edilmiş olur. Belə başa düşdüm ki, qanunvericiliklə bağlı əsas təkliflərinizdən biri odur ki, nifrət motivi ağırlaşdırıcı hal kimi İnzibati Xətalar Məcəlləsinə və Cinayət Məcəlləsinə əlavə edilməlidir. Bundan əlavə hansı tədbirlər görülməlidir ki, daha effektiv olsun bu mübarizə? Təbii ki, təkliflərimdən biri budur, amma məsələ ondan ibarətdir ki, bu təklifin yeganə təklif olmadığını mən də fərqindəyəm. Ümumiyyətcə ilk növbədə başa düşmək lazımdır ki, nifrət cinayətləri dövlətin nifrət cinayətlərinə mübarizə aparılması dövlətin antidiskriminasiya öhdəliklərindən biridir. Və ümumiyyətcə Azərbaycan hökumətinin və ya Azərbaycan dövlətinin antidiskriminasiya tədbirlərindən bağlı müxtəlif səviyyələrdə hazır planı, mövqeyi və atmalı olduğu addımlar olmalıdır. Bu hansı səviyyələrdə ola bilər? Bundan bəhs eləyək. İlk növbədə birincisi biz bilirik ki, Azərbaycan qanunvericiliyində formal səviyyədə də olsa antidiskriminasiya qadağaları nəzərdə tutulur. Həm konstitusiyada, həm də müxtəlif qanunvericilik aktlarında, ayrıca bir çoxlarında nəzərdə tutulur ki, diskriminasiya qadağandır falan əsaslarla. Amma bu formal təsbitdir. Yəni bunu konstitusiyada edirsən və daha sonra qanunvericilikdə bunu daha da dəqiqləşdirməlisən. Məsələn, odur ki, Azərbaycan qanunvericisi bunu dəqiqləşdirmir. Əksər hallarda sadəcə olaraq sadalamaqdan keçir. Yəni görülməli olan tədbiri aydınlaşdırmır. Ona görə də ilk növbədə Azərbaycanın ehtiyacı olan Azərbaycan qanunvericisinin qəbul etməli, yəni Azərbaycan parlamentinin qəbul etməli olduğu normativ bazanın, yəni qanunvericilik bazasının yaradılmasıdır ki, bu da vahid və təkmil antidiskriminasiya qanunu və ya adı hər nə olasısa da antidiskriminasiya haqqında qanun yaxud da başqa bir adda qoyula bilər, onunla olasıdır. Və bu qanunda ilk növbədə yəni bərabərlik hüququ və konstitusion və beynəlxalq hüquqi bərabərlik hüququ və antidiskriminasiya qadağası təsbit olunmalıdır. Göstərilməlidir ki, bu görülməli olan tədbirlər bu hüquqdan irəli gəlir. Daha sonra terminoloji baza aydınlaşdırılmalıdır. Bu mövzu Azərbaycan üçün, Azərbaycan praktikası üçün yenidir. Terminoloji baza buna görə aydınlaşdırılmalıdır. Daha sonra da iki
təsnifat üzrə, yəni iki qrup üzrə bir dövlət sektorunun müxtəlif, yəni hüquq mühafizə, mülki bürokratiya, hərbi bürokratiya və sair və ilə axırda belə deyim də, diskriminasiyaya yol verməməli olmasından bağlı öhdəlikləri və orada öhdəliklər sadalanmalıdır, detallaşdırılmalıdır, konkretləşdirilməlidir və təbii ki, digər bir tərəfi də ondan gedir ki, belə deyim də, digər bir tərəf də odur ki, privat şəxslərin, yəni özəl hüquqi və fiziki şəxslərin, yəni insanların, təşkilatların, şirkətlərin, belə deyim də, antidiskriminasiyaya yol verilməməsindən bağlı konkret öhdəliklər təsbit olunmalıdır və burada antidiskriminasiyadan qorunmalı olan qrupların, yəni mühafizə olunan qrupların siyahısı təkmilləşdirilməlidir. Hal-hazırda konstitusion səviyyədə geniş bir siyahı var, amma məsəl üçün cinayət məcəlləsi səviyyəsində bu siyahı azdır. Yəni ki, 3 qrupdan bəhs olunur. Etnik, milli, dini və irqi əsaslar göstərilir, amma bu siyahı yetərli deyil. Antidiskriminasiya qanununda belə də beynəlxalq təcrübəyə uyğun olaraq ən təkmil olan siyahı konkret göstərilməlidir və bu siyahı təbii ki, tam yekun siyahı olmamalıdır, natamam siyahı olmalıdır və yeri gəldikdə bu belə deyim də sosial qrupların dəyişməsi amilinə görə dəyişdirilə bilər, təkmilləşdirilə bilər. Bu öz yerində. Bu ikinci məsələdir ki, bu edilməlidir burada. Və burada belə deyim də, o antidiskriminasiya qanununda tədbirlərdən biri kimi, yəni istiqamətlərdən biri kimi nifrət cinayətləri və nifrət nitqindən mübarizə tədbirləri də qeyd edilməlidir ki, dövlət burada müxtəlif tədbirlər görməlidir ki, bura həmçinin həm preventiv tədbirlər var, yəni qabaqlayıcı tədbirlər, məsələn, dövlətin maarifləndirmə işi görməsi ki, buna yol verilməsin. Misal üçün, statistikanın tutulması, yəni ayrıca bir statistika tutulmalıdır ki, törədilən nifrət nitqləri nə olubdur, buna görə dövlət hansı tədbirləri görübdür, törədilən nifrət cinayətləri nə olubdur, hansı kateqoriyalar üzrə, regionlar üzrə, əhali qrupu üzrə və sair və axır bir statistik aydınlaşdırma olmalıdır, preventiv tədbirlər kimi. Ondan sonra belə deyim də, mühafizə tədbirləri, yəni hansı addımlar atılmalıdır ki, əlverişsiz qruplar, antidiskriminasiyaya məruz qala bilən qruplar qorunsunlar və təbii ki, əgər dövlət qoruya bilməyəcəyi hallarda obyektiv və subyektiv səbəblərdən sanksiya tədbirləri, yəni ki, bu əməlləri törədənlər nə tipli sanksiyalara məruz qala bilərlər və təbii ki, bu qanunvericilikdəki bu sanksiya tədbirləri, daha doğrusu əməlləri yox, sanksiya tədbirləri apellyasiya olunmalıdır, yəni yönləndirilməlidir Cinayət Məcəlləsi və İnzibati Xətalar Məcəlləsinə və orada konkret olaraq, misal üçün, nifrət motivi yeri gəlsə ayrı-ayrı normalarda, yaxud da ki, bir dənə ümumi ağırlaşdırıcı normada, yəni Cinayət Məcəlləsinin hal-hazırda 61-ci maddəsindən bəhs edilir. Orada konkret olaraq göstərilməlidir ki, misal üçün, siyahı bu belə deyim, mühafizə olunan qruplara qarşı törədilən nifrət motivindən, ədavət motivindən törədilən cinayətlər ağırlaşdırıcı hal kimi nəzərdə tutulmalıdır. Yaxud da konkret olaraq hər bir kriminallaşdırılan əməl üzrə, yəni adam öldürmə, sağlamlığa zərər vurma, mülkiyyət əleyhinə törədilən cinayətlər, bunların hamısı üzrə bir-biri bu sadalanmalıdır ki, nifrət motivi ağırlaşdırıcı haldır və misal üçün bunun sanksiyası, yəni buna görə cəza və yaxud da inzibati tənbih bu qədərdir. Bu formada formulə edilə bilər, göstərilə bilər və eləcə də misal üçün yüngülləşdirici hallar siyahısında da göstərilməlidir ki, əgər cinayət nifrət motivi ilə törədilibsə də ona münasibətdə digər yüngülləşdirici hallar tətbiq, misal filan yüngülləşdirici hallar tətbiq edilə bilməz. Yəni bu da göstərilməlidir ki, yüngülləşdirici hallardan faydalana bilməsinlər. Sadəcə ağırlaşdırıcı hal kimi yox, həm də yüngülləşdirici hallardan faydalanmamaq məsələsi də göstərilməlidir. Qısa olaraq son sualım olacaq. Tarixdə və ya bəlkə də yaxın, yəni ki, bir neçə əsri götürsək də, hansı ölkələrdə əgər bu nifrət cinayətləri baş verirsə, belə deyək də, kütləvi şəkildə baş verirsə və dövlət buna birbaşa müdaxilə edəndən sonra müsbət nəticələri görüblər. Yəni belə nümunələr varmı? Yəni onlar hansı siyasətdən istifadə ediblər ki, bu nəticəyə gələ biliblər? Təbii ki, yəni nifrət tarix boyu olubdur. Nifrət cinayətləri də tarix boyu bəzən sistemli törədilibdir. Holokost və digər soyqırımlar gözümüzün qarşısındadır. Bəzən bu sistemli dövlət siyasətinin tərkib hissəsi olubdur. Nifrət nitqi də yəni tarixin hər anında olubdur. Amma yəni 20-ci əsri digərlərindən fərqləndirən xüsusiyyət odur ki, yəni nifrət cinayətlərindən və nifrət nitqindən dünya ölkələri üzləşməyə çalışıbdılar və misal üçün hal-hazırda da bu problem misal üçün ABŞ-da olsun, Latın Amerikası ölkələri olsun, Avropa Birliyi ölkələri və yaxud da Qərbi Avropa olsun, yaxud da ki, apartheid dövrü olaraq Cənubi Afrika Respublikası olsun və yaxud da ki, uzaq şərqdəki demokratik ölkələr olsun. Bunlar da həll edilibdirmi? Yox, həll edilməyibdir. Yəni bu aktiv mübarizə aparan ölkələr kimi deyirəm, müəyyən səviyyədə həll edilməyibdir. Amma ən azından nə var? Qayda var.
Ən azından mexanizm var, ən azından institut var, ən azından belə deyim də proses var. Aydınmı? Və Problemin olduğunu qəbul edirlər, problemin olduğunu, varlığını qəbul edirlər və bu istiqamətdə addım atırlar. Məsələn, ABŞ-da biz bilirik ki, Afroamerkanlarla bağlı çox ağır bir tarixdir ortada və mübarizə edilə-edilə hüquqlar əldə edilibdir. Yəni antidiskriminasiya hüquqları əldə edilibdir. Avropanın özündə, yəni yəhudlərlə bağlı məsələ olsun, digər romanlarla bağlı məsələlər olsun, azlıqlarla bağlı məsələlərdə bu mübarizə əldə edilibdir. Ümumiyyətcə LGBT hərəkatının uzun müddət mübarizəsi nəticəsində əldə etdiyi hüquqlar var və yaxud da ki, feminist hərəkat və ya qadın hüquqları hərəkatı, bunların mübarizələri var və bunun nəticəsində müəyyən bir, belə deyim də, bu ictimai formalaşan ümumi ictimai rəyin nəticəsində qərb ölkələrində müəyyən tədbirlər, yəni görülür, mexanizmlər yaradılır, addımlar atılır və proses gedir. Yəni bu birdən-birə aradan qaldırılacaq, yox ediləcək fenomen deyil. Əsas məsələ odur ki, burada proses başlayıbdılar və proses gedir. Azərbaycanın digərlərindən fərqləndirən bu proses getmir. Məsəl üçün, müsbət nümunə desək, məsələn, nifrət cinayətləri ilə bağlı statistika axtaranda ingilis dilli ədəbiyyata kimlərinizə çıxışı varsa, ABŞ-da çox belə detallı bir statistika yaradılır. Yaxud da Avropa Birliyi öz saytında, indi biz daha çox ingilis dilli ədəbiyyata çıxışımız olduğu üçün deyirəm, Avropa Birliyi öz rəsmi saytlarında antidiskriminasiya tədbirləri çərçivəsində bununla bağlı məlumatlandırma işi aparır ki, bu tədbirlər görülübdür bu il ərzində, yaxud ümumiyyətcə bu dövrdə, bu periodda və s. və ilaxır. Orada baxanda orada görürük ki, preventiv tədbirlərlə bağlı nə edilibdir, mühafizə tədbirlərlə bağlı nə edilibdir, sanksiya tədbirləri nədən ibarət olubdur. Bunların hamısı qeyd olunur. Azərbaycan yəni bundan kifayət qədər çox uzaqdır. Hətta belə deyim də Gürcüstan, müəyyən səviyyədə Türkiyə, indi Ukrayna olsun, yaxud digər Şərqi Avropa ölkələri olsun, bu sahədə hətta Ermənistan özü olsun, bu sahədə addımlar atmağa çalışırlar. Çünki Avropa Birliyi ilə, Avropa Şurasına inteqrasiya tədbirləri çərçivəsində. Amma Azərbaycana baxanda görürük ki, Azərbaycan ümumiyyətcə bu mövzuya yəni başlamayıbdır. Həm vətəndaş cəmiyyəti səviyyəsində bu mövzu ənənəvi bir mövzu olmayıbdır. Yeni post 2014 vətəndaş cəmiyyətində bu mövzu müxtəlif təşəbbüslərlə aktivizm səviyyəsinə gətirildi və hal-hazırda biz rəsmi qanunvericilik aspektlərindən danışırıq. Bu bir. İkincisi, bir tərəfdən də dövlət səviyyəsində dövlət baxmayaraq ki, öhdəlikləri uzun müddətli, insan hüquqları öhdəliklərini uzun müddətli götürübdür. Amma bu istiqamətdə addım atmaqda meylli deyil. Bu mövzu onun üçün belə formal səviyyədə bir-iki dənə toxuna biləcəyi məsələ də var. Onun xaricində bu mövzu yoxdur. Ona görə də Azərbaycanda həm nifrət nitqindən, həm də nifrət cinayətindən əziyyət çəkən insanlar ki, əlverişsiz qruplardılar onlar. Onlar üçün problem iki qat problemdir. Çox sağ olun. Ətraflı məlumata görə bugünkü dəvətimizi qəbul etdiyinizə görə. Mən təşəkkür edirəm dəvət etdiyiniz üçün.